Saatlıda biyan balının süzümünə başlanılıb. İldə bir dəfə əldə olunan bu məhsulun bir çox özünə məxsus xüsusiyyətləri var. Saatlıdan olan arıcı Ehtiram Məmmədov söylüyür ki, qida məhsulu ilə yanaşı bir çox xəstəliklərin dərmanı olan biyan balı çox faydalı məhsuldur. Biyan bitkisinin balının süzümü ilk başlanğıcıdır. 1993-cü ildən arıcılıqla məşğul olan arıcı, İlk dəfə iki ara ailəsi ilə biyanlıq sahədə təsərrüfat yaradıb. Biyan bitkisinin faydalı olduğu üçün onun çiçəklərindən çəkilən nektarında keyfiyyətli olacağını düşünən arıcı fikrində yanılmayıb. Arıcı söylüyür ki, Azərbaycanda demək olar ki, biyandan balı o əldə edib. Təamı və faydasının çox olduğu üçün biyanlıq sahədə ara ailəsinin sayını artırıb. Arıcı Ehtiram bildirir ki, bu məhsul nəinki ölkə daxilində, hətta Yaponiyadan da müştərilər olur. 3 il Yaponiyada məhz biyan balı üçün alıcılar gəlib. Bu il isə pandemiya bu sahəyə də təsirsiz keçməyib. Buna baxmayaraq məhsulun ixracı üçün mümkün variantlar araşdırılır. Arıcının sözlərinə görə burada ərsiyə gələn biyan balının əsas səbəbi 100 hektarlıq sahədə biyan bitkisinin olmasıdır. Elə bu səbəbdən də hər il olduğu kimi bu ildə bol məhsul var. Hər qutudan orta hesabla 30 kilogram bal toplamağı düşünən arıcı 1 tondan çox məhsul əldə edəcəyini söylüyor. Digər arıcılar da biyan balının spesifik xüsusiyyətlərinin olduğunu bildirir. Arıcı Ağamir Ağayev söylüyor ki, biyan balı iyun ayının sonu, iyulun əvvəlinə təsadüf edir. Biyan balının faydasından danışan arıcı bildirir ki, biyan bitkisi jenşen bitkisinə bərabər tutulur. Biyan çiçəklərindən əmələ gələn bal məhsulu bir çox xəstəliyə xeyirdir. Əsasən özgürək, bronxlar üçün və immunitet güclənməsinə müsbət təsiri var. Arıcı söylüyor ki, Azərbaycanın bu sərvətini qorumaq, saxlamaq və bəhrələnmək əsas şərtlərdəndir. Qeyd edək ki, bugünə kimi Saatlı rayonunda arıcılar tərəfindən ilk bal süzümü tam olaraq yekunlaşıb. Hazırda ikinci süzümlə yanaşı, biyan balının süzümü davam edir. Havalar əlverişli keçərsə, arıcılar payız öncəsi məhsul götürməklə yanaşı, arıların qış məhsulunun saxlanılmasını nəzərdə tutub.